Hər vaxtınız xeyir dəyərli dinləyicilər, eləcə də izləyicilər. Mən Xanlı Mehdiyevin. Və mən Sevinc Emizadənin təqdimatında Gündəm Qarabağ verilişini həm dinləyirsiniz, həm də bizi izləyə bilərsiniz. Facebookdan və YouTube-dan CBC FM Azərbaycan yazmaqla. Azərbaycan Xarici İşlər Naziri dünən Ermənistan tərəfə sülhün şərtlərini açıqladı, belə bir təklif verdi. Fransa yenə sərsən bəyanatları ilə ön planda idi və Paşinyan dünən bir çıxış elədi ki, biz yəni Ermənistan əraziyən sədrət Cülfordu var, Mehdi Horadis dəmli yolun açılmasının tərəfdarıdır. Görəsən, niyə belə danışır? Ümumiyyətlə danışırsa, dediyinə niyə əməl eləmir? Hansı şərtlər deyir? Dediyinin əməl eləməyini gözləməliyikmi yaxın müddətdə? Yəni, mübariz görüşü ilə biz danışacaq. Siyasi şərtçimiz, necəsiniz mübariz? Salamlayıram, xoş gördük. Xarici İşlər Nazirliyinin açıqlamasından başlayaq. Ümumiyyətlə, biz sülhü həmişə deyirik. Amma qarşı tərəf bir reaksiya vermir. Biz nə qədər deyəcəyik? Biz prosesi yalnız sülh istiqamətində aparmırıq. Təbii ki, təbliğat, belə deyək, diplomatik məsələlər və eyni zamanda hərb sahəsində də biz öz təzyiqlərimizi aktiv şəkildə saxlayırıq. Və belə deyək, biz sülhlə bağlı məsələləri müharibədən dərhal, 2-ci Qarabağ müharibəsindən dərhal sonra irəli sürüb təklif edən Azərbaycan tərəfi olubdur. Qalib olmağımıza baxmayaraq, bizim sülhpərvərliyimiz onunla görünür ki, biz bu təklifləri irəli sürdük və 5 prinsip əks olunmuşdu ki, bunlar BMT nizamnaməsinə beynəlxalq hüquqa uyğun prinsiplər idi. Lakin buna baxmayaraq 3 ilə yaxın vaxt keçir. 2-ci Qarabağ müharibəsinin başlanmasının 3-cü il dönümü bir neçə gündən sonra tamam olacaq. Bu qədər müddətdə Ermənistan kobud desə hələ də ağıllanmayıb, stol arxasında danışıqlar masasında Azərbaycan ona təklif etdiyi və yaratdığı şəraiti düzgün dəyərləndirə bilmir və prosesi uzadır, ləngidir və belə deyək, normal prosesi pozur. Biz Ermənistan tərəfindən də fikirlər səsləndi, biz təkliflər təqdim etmişik və detallar açıqlanmasa da bəlli olan budur ki, orada yeni məqamlar əks olunubdur. Yəqin ki, detallar ona görə açıqlanmır ki, Ermənistan tərəfi və onun xidmətində durduğu beynəlxalq güclər, pozuculuq etməkdə maraqlı olan beynəlxalq güclər Fransa və başqa qismdə prosesin lazım olan mərhələyə gəlib çatmasına imkan vermirlər. Yəni, buna görə bir qədər bu məsələlər geniş ictimaiyyətə açıqlanmadan aparılır. Əsas odur ki, müsbət məqamlar olsun, biz buna inamlıyıq və qətiyyətliyik və əgər Ermənistan bu yoldan dönərsə, bir mənalı şəkildə dönərsə, ümumiyyətlə danışıqlar masası arxasına əyləşməzsə, o zaman Azərbaycan onu güc yolu ilə bu məsələlərə gətirəcəkdir. Yəni, bizim artıq belə bir təcrübəmiz var, onlar da bunu yaxşı xatırlayırlar. Aha. Bəs Paşinyanın bu açıqlamasını necə dəyərləndirirsiniz? Yəni ki, təbii ki, o deyir ki, maraqlıdır dəmir yolunun açılmasında, amma nə dərəcədə bu reallığa uyğundur? Yoxsa göz bağlama effektini vermək üçün bir açıqlamadır, sadəcə söz üçün deyilən sözdür? Paşinyan ümumiyyətlə nə açıqlamalarına, nə vədlərinə, nə hətta imzasına da etibar etmək olmur. Belə deyək ki, tipik bir ermənidir. Hər an öz imzasından geri çəkilə biləcək, verdiyi sözü unudacaq, verdiyi sözü xəyanət eləyə biləcək bir durumda olan bir millətin nümayəndəsidir. Biz üç tərəfli bəyanat imzaladıq müharibədən dərhal sonra və ümumiyyətlə Paşinyan qaçıb gizlənmişdi bu bəyanatı imzalayandan sonra, vəziyyəti də təsəvvür edirdiniz orada nə baş verir. Bu götürdüyü öhdəlikləri demək olar ki, yerinə yetirməkdən yayınmağa çalışır. İndi də açıqlama verir ki, biz yol açmağa hazırıq, filan məqamlara, sülh məsələsinə hazırıq. Hətta bəyanat verdi ki, biz ordunu şərti sərhəd ərazidən daimi dislokasiya yerinə qaytarmağa da hazırıq. Yəni, hazırsansa o zaman bu hərəkətlər, bu davranışlar, bu agressiv davranışlar, hərbi belə eskalasiyanı artırma davranışları nəyə və kimə lazımdır? Eyni zamanda Paşinyan təkcə Azərbaycanla olan razılaşmalar deyil,
Rusiya digər partnerlarla olan razılaşmalarda bu və digər formada pozmaqdadır. Yəni xəyanət eləməkdədir. Açıq-aşkar bunlar ortadadır. Və bu məqamları da uzatmaqla Paşinyan düşünürəm ki, həm daxildəki radikallarla biraz onların təzyiqlərindən və törədə biləcək təhlükələrdən yayınmağa çalışır. Eyni zamanda Rusiyanın Ermənistanda təsir imkanlarını azaldaraq onu Ermənistandan çıxartmaq üçün cəhdlər göstərir. Çox təəssüf ki, Azərbaycan olan məsələlərini də bu məqamların arasına salaraq bir növ istifadə edir. Yəni belə deyək, kobud desək. Və ən əsas məqamlardan biri Paşinyan bura Cənubi Qafqazda heç bir təsir rıçaqları və imkanları olmayan üçüncü dövlətləri Fransanın qismində cəlb etməyə çalışır. Baxın, ən təhlükəlisi və qəbul edilməyəni mən düşünürəm ki, məhz bu məqamdır. Zəngəzur dəhlizinin açılmasını da Paşinyan hardasa, yəqin ki, bu məqamları nəzərə alaraq həm də uzadır. Çünki orada olan belə deyək, məqamlar Rusiyanın bu təsir imkanları bəlkə də Paşinyan üçün belə deyək, hər halda hansısa formada narahatçılığa səbəb olub ki, o bu məqamlardan yayınmağa çalışır. Amma mən düşünürəm ki, biz üç tərəfli bəyanatın şərtlərinə dəqiq şəkildə əməl edilərsə və reallaşarsa, əslində Paşinyan üçün daha faydalı olan nəticələr buradan ola bilər. Tək Paşinyan üçün yox, dövlət üçün, Ermənistan da yaşayan insanlar üçün. Çünki yəni xilas yolu budur. Hazırda Paşinyan ancaq öz hakimiyyətini düşündüyünə görə, erməni xalqını düşünmədiyinə görə biz məcburuq erməni xalqının da xilası üçün yəni müsbət yolu onlara göstərək, doğru yolu. Və məsələ nə idi? Fransa yenə sərsən bəyanatları ilə çıxış edirdi. Mətbuat konfranslarının birində Fransa Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri bir açıqlama vermişdi. Təbii ki, Azərbaycan Xarici İşlər Naziri də lazım cavabını verdi və dedi ki, yəni nə blokadadır, nə humanitar böhrandır, belə bir şey yaşamayıb. Hətta ordu ilə bağlı dedi ki, Azərbaycan suveren ərazisində öz ordusunu istədiyi yerə qoymağı və sərhədin təhlükəsizliyini təmin etməyə bu Azərbaycan hüququdur və heç bir şəxs buna müdaxilə, heç bir dövlət da təşkilat buna müdaxilə edə bilməz. Eləcə də Azərbaycan noyabrın 2020-ci il noyabr ayından sonra etdikləri təbii ki, sülhə atılan bir addımdır. Yəni bu ordunun Azərbaycan suveren ərazisində hərəkətliliyi, yəni heç bir sülhə kölgə sala bilməz. Yəni bu kövrək zamanda, yəni heç kimə yanlış təsirat yaratmır. Yəni Fransa niyə hələ də çəkinmir və Azərbaycan nəyinə məhəllə bu Fransaya ki, yəni ən azı Ermənistan qədər ağıllı olsun. Bilirsiniz, Fransanın belə deyək, ağlı düşüncəsi Ermənistana gedir, yəni biraz kobud, məcbur, biz buna məcbur buraxır. Azərbaycan diktə ilə oturub duracaq dövlət deyil Ermənistandan fərqli olaraq və Azərbaycan bir istiqamət üzrə siyasət müəyyənləşdiribdir, o istiqamət üzrə davam edir və bu siyasətə uyğun şəkildə Cənubi Qafqazda öz siyasətini düzgün şəkildə yürütmək, buna uyğunlaşdırmaq istəyən dövlətlərlə də qarşılıqlı faydalı əməkdaşlıqlar həyata keçirir. Rusiyanın qismində, Türkiyə ilə çox sıx əməkdaşlıqdayıq, Amerika Birləşmiş Ştatları ilə faydalı nəticələr hiss olunmağa başlayır. Amma Fransa tamamilə belə bölgəyə yad olan, hətta deyərdim ki, fantastik təkliflərlə çıxış etməyə cəhd göstərir. Parisin meri oturduğu yerdə durub gəlir Azərbaycan-Ermənistan şərti sərhədinə və üstəlik özünlə güya ki, yardım gətirir. Bu qəbul edilən məsələ deyil. Azərbaycan bu məsələlərə boyun əyməyəcəkdir. Və yaxud da ki, Qarabağdakı ermənilərin güya hüquqlarının təminatçısı kimi çıxış etməyə çalışır. Halbuki Ermənistan belə, bunu Rusiyanın prezidenti də açıq şəkildə ifadə elədi, Ermənistan belə Qarabağın Azərbaycan ərazisi kimi tanıyıbdır. Artıq məsələ bitibdir. Ən azı şifahi şəkildə Paşinyanın hesab eləm ki, siyasi karyerasında atdığı ən doğru addımlardan biridir. Şifahi şəkildə də olsa bunu səsləndiribdir. Yəni, bunlardan sonra Fransanın qalxıb Qarabağ ermənilərinin hüquqlarının müdafiəsinin adı altında pozuculuq fəaliyyətləri həyata keçirməsi bu mümkün ola biləcək məsələdir. Və müşahidə edirsiniz də ki, mümkün olmur. Azərbaycan buna imkan vermir. Çünki bu ərazi Azərbaycanın suveren ərazidir. Biz gedib Korsika xalqına yardım aparırıq mı? Fransanın razılaşdırmadan, belə deyək, icazəsi olmadan. Axı, bu mümkün deyil. Və yaxud da ki, deyək ki, Amerikanın hər hansı bir ərazisinə, Alyaskaya deyək ki, olsun. Yardım apara bilərsinizmi? Mümkün deyil ya, belə bir məsələ. Və yaxud da cənab prezident çox doğru qeyd edib. Əgər bu qədər canı yanırsa Fransanın ermənilərə, buyursunlar Marsel və ətraf ərazilərdə müstəqillik versinlər, biz o müstəqilliyi tanıyarıq.
Yəni bunu bizə başqa əlac qoymurlar bu davranışlarla. Düşünürəm ki, BMT Təhlükəsizlik Şurasının üzvü olan, dünyada sülh və ədalətin bərpasına cavabdeh olan 5 aparıcı dövlətdən biri olan Fransa daha məsuliyyətli davranışlar göstərməlidir. Yoxdur elə bir təəssürat ki, Fransa sülhün bərqərar olunmasında mane olan əsas faktorlardan biridir. Çünki yəni bu cür davranışı mane olur sülh prosesinə. Əlbəttə, nəinki mane. Erməni xalqı Ermənistandakı ermənilər Paşinyanın, Qarabağdakı ermənilər separatçı xunta rejiminin əsir və girovudur. Əslində Azərbaycanın bu davranışları elə o həmin o adı çəkilən qüvvələrdən o erməni xalqını həm də xilas etməyə yönəlibdir. Azərbaycan faktik olaraq öz torpaqlarıyla yanaşı o sadə və bədbəxt ermənilərin də azadlığı üçün elə çalışır, məntiqlə götürəndə. Rifahı üçün həm də. Bəli, çünki rifahı onlar üçün. Əgər Azərbaycan vətəndaşlığını qəbul etsələr. Yəni əslində fikir verirsinizsə biz Şuşada aksiya zamanı ermənilərdən ekoloji aksiya zamanı ermənilərdən gəlirdilər, yardım istəyirdilər Azərbaycanlılardan. Humanitar yardım, sağlıqla bağlı yardım Azərbaycan. Bizim təcili tibbi yardım. Bəli, Azərbaycan yardım eləyirdi də ona. Bax bu da Azərbaycanın xoşgörlüyü, xoşmu və bunu sadə ermənilər başa düşürlər, anlayırlar, qəbul edirlər. Sadəcə olaraq çıxış yolu buraxmırlar. Ermənilərdən heç soruşan yoxdur yer götürəndə bu məsələləri. Yəni Fransa soruşmadan bu addımlardır və ən bilirsiniz, təəssüf edici hal odur ki, Fransa bu məsələləri BMT Təhlükəsizlik Şurasında müzakirəyə çıxartmağa çalışır. Yəni əslində bu beynəlxalq hüququn çeynənməsidir, beynəlxalq hüququn ayaq altına alınması deməkdir. Əlbəttə, indi orada təkcə Fransadan ibarət deyil, orada ədalətin haqqın yanında olan dövlətlər var və onlar buna imkan vermirlər və çox böyük biabırçılıqla Fransa adına layiq olmayan, yəni böyük bir nüfuzlu dövlətdir və Fransa adına layiq olmayan biabırçılıqla bitir bu müzakirə. Heç orada müraciət də belə qəbul olunmur. Bu əslində Makrona dərs olmalıdır. Və bu siyasətindən məncə əl çəkməlidir. Afrikada siyasət yürütmək istəyir, belə deyək, fiyaskoya uğrayır. Cənubi Qafqaza kobud deyəcəm. Yəni bizə başqa yol soxulmağa çalışır, fiyaskoya uğrayır. Yəni hər halda bu şeyləri bitirmək lazımdır. Mən sizə deyim ki, Azərbaycanın daha böyük həmiyyəti var. Ən azı qoşulmama hərəkatından biz bunu şahid olar bilərik ki, necə Cənab Prezident İlham Əliyevin ətrafında gəldilər, yığışdılar və hətta onunla şəkil çəkdirmək üçün, yəni bir-bir sıraya düzülmüşdülər ki, biz Cənab Prezidentimizə şəkil. Vaksin məsələsində ədalətsizliyə görə. Yəni Azərbaycan kifayət qədər elə açıq danışdı ki, açılması orada Afrikada. Açıq danışsaq Azərbaycan kifayət qədər maddi imkan var idi bütün o dövrdə vaksin almağa. Türkiyə eləyir, əslində Azərbaycan paralel olaraq eləyir və həqiqətən də çox cəsarətli şəkildə onların hüquqlarını müdafiə eləyir Azərbaycan. Fransadan müdafiə eləyir hətta onların hüquqlarını. Bəli, Fransadan qoşulmama hərəkəti var, yəni çıxışlar onu sübut edir. Hikmət Hacıyevin bir məqaləsi var Politico nəşrində. Orada maraqlı bir ifadə işlədib. Ermənistanın daxilində vəziyyətinin dəyişməsini istəməyən güclü qüvvələr var. Kimdir bu qüvvələr? Və niyə dəyişməsini istəmir? Niyə istəmirlər ki, vəziyyətə düzəlsin? Və alternativ kimdir ki, dəyişməsini istəmir? Bilirsiniz, bu erməni xalqının rifahını istəməyən qüvvələrdir. Xaricdəki güclər, onların tapşırıqlarını yerinə yetirən lobby, diasporadakı ermənilər kilsə və daxildə də kilsə, radikal daşnaq qrupları. Onlar 30 il, baxın, bizim torpaqları işğalda saxladılar və belə deyək, Azərbaycan üçün çətin oldu təbii ki, amma heç ermənilər üçün də görünür ki, asan da olmadı. Orada hər şeyi daşıyıb aparmışdı o Sarkisyan, Köçaryan kriminal ünsürləri və ancaq öz şəxsi məqsədləri üçün istifadə edilmiş ki, erməni xalqı bu məsələlərdən narahatdır, narazıdır. Onlar da müharibə yəqin ki, istəmir və hesab edirəm ki, onlar bax, bu cür məsələlərə yox deməyi bacarmalıdırlar, bitirməlidirlər. Onları fəlakətə sürükləyən bu qüvvələri süpürüb atmalıdırlar və Azərbaycan təzyiqi artırdıqca, fikir verirsinizsə, Qarabağda belə deyək, çox ustalıqla təmizlənmə əməliyyatı gedir. Dünən fikir verdinizsə, tələbə adı altında, dırnaq arası tələbələr, Qarabağdakı ermənilər tələbə adı altında oradan qaçırdılar. Bunlar həmin o terrorçulardır. Gənclik gedir. Həmişə xanlar mənim yaşımla zarafat edir. Onlar məndən də yaşca böyük idilər və hansı universitetin hansı... Onların üz gözündən tələbəçilik də yaxın. Onların özlərinin tələbə uşaqları olmalı idi. Ən azı yəqin ki, tarix fakültəsinə qəbul olublar ki, onlar tarixi geçsinlər, oxusunlar ki, bu torpaqlar ki... Hə, ikinci təhsil kimi ola bilər. Bu yaxşı ideyadır. Artıq Laçın yolu onlar üçün bir tərəfli yoxdur. Çıxış yolu. Gedişi var, dönüşü yoxdur. Bu mənada mən düşünürəm ki, Ermənistan daxilində vəziyyətin status quo-nun
normallaşmasını istəməyən xaricdəki qüvvələrdir, onlarla daxildə əməkdaşlıq eləyən qüvvələrdir. Baxın, Ruben Vardanyan neçə illər ərzində heç Ermənistan haqqında düşünməyən, heç bir çalışmalar həyata keçirməyən bu kriminal ünsür və kriminal fəaliyyətlərlə pul yığmış bu ünsür gəlib indi Qarabağda güya erməni xalqını xilas eləyəcək. Və Azərbaycan ona yerini göstərdi əslində. Və bütün bu çalışmalar bu şəkildə davam eləyəcək. İndi o hərbi eskalasiya riskini artıran Paşinyan başa düşür ki, Azərbaycan ordusuyla bu şəkildə davranmaq və qarşı-qarşıya gəlmək olmaz. İndi açıqlama verir ki, biz geri çəkilməyə hazırıq. Azərbaycan da qoşunları geri çəksin. Azərbaycan heç ara qoşun yığmayıbdır. Biz öz ərazimizdə təlimlər keçiririk. Biz öz ərazimizdə ordunun qoşun növlərinin yer dəyişməsini həyata keçiririk, təhlükəsizliyi həyata keçiririk. Biz döyüşəndə bunu ermənilər də hiss eləyəcək, bunu dünya da hiss eləyəcək. Biz döyüşmürük. Yəni biz sadəcə olaraq müşahidə eləyirik və onlara yenə də şans veririk ki, stol arxasına gəlib əyləşsinlər. Amma bu şanslar, yəni saysız hesabsız deyil belə başa düşürəm. Təbii bizim səbrimiz sonsuz deyil və qisas 3, qisas 4 əməliyyatı ümumiyyətlə Ermənistanı bitirə bilər düşünürəm ki, çünki hər halda onlar şuur altı hiss eləyirlər ki, birincisi genetik məsələ bizi çəkir İrəvana, çünki torpaqlar bizimdir. İkincisi də yəni bizim səbrimizi biraz daha zorlasalar, Azərbaycan ordusu hərəkətlənərsə, qısa bir müddətə İrəvanın mərkəzinə qədər gedib çıxacaqdır. Bu qorxu ilə onlar gecə gündüz yaşayırlar. Amma bu qorxulara rəğmən həmin Paşinyan hakimiyyəti erməni xalqını çox çətin situasiyalara sürükləyir. Fikir verirsinizsə, orada Azərbaycan ordusu tərəfindən məhv edilmiş erməni əskərlərinin, hərbiçilərinin valideynləri necə narahatdılar. Hücum çəkirlər Paşinyanın üzərinə. Amma Azərbaycan insanı, Azərbaycan anası Azərbaycan valideyni, şəhid valideyni başını dik tutur. Çünki o bilir ki, onun oğlu öz torpaqları uğrunda gedir, onu düşməndən azad edir. Ermənilər nəyin uğrunda gedir? Onu hələ də müəyyənləşdirə bilmir. Hətta bir məqam belə var, indi o hücumla bağlı, o Ermənistan tərəfi öz liderinin qarşısına gedib daş atır, hücum çəkir, yumurta atır. Amma bizimkilər qolunu açır, gəlib qucaqlayır. Bu qədər necə ki, necə ki, balacadan böyüyə hər kəsin sevimlisi deyə cənab prezident. Yadınızda Laçında uşaqlar necə qarşılamışsın? Və Paşinyan sözüm getdiyi yeri əvvəlcədən çox ciddi təhlükəsizlik nəzarəti altına aldı. Heç kimi buraxmırlar ki, yenə də hücum eləyəcəklər. Hətta bir balaca imkan versələr, belə deyək, Paşinyanı bəlkə fiziki təzyiq edib döyə də bilərlər. Maraqlı bir xəbər olar. Yəni elə bir xəbər olsa təbii ki, biz də onu müzakirə edərik. Hər halda. Təşəkkür edirəm. Çox sağ olun. Gəldiniz, bizim suallarımıza cavab verdiniz və gündəmə müzakirə elədik. Gündəm Qarabağ səbəbi da ilk unaşır. Siz səsi bizə dinləmə dərəcədə izləməkdə davam edin. Sağ olun, salamat qalın. Salamat qalın.